Məktəbə hazırlıq, abituriyent, magistr, xəyalların yarımçıq qalmasın, mükəmməl və keyfiyyətli təhsilə, təhsilin düzgün ünvanına, savadlı gələcəyə doğru bizimlə addımla. Özünə güvən, arzularını reallaşdır. Təhsilinizin bələdçisi. Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilərimiz. Bugünlərimdə sizin qarşınıza təhsil bələdçiniz, mən Cavid Əhədov gəldim və ənənəmizə sadiq qalaraq hər zamanki kimi sizə keyfiyyətli təhsildən bəhs edəcəyik. Lakin bugün əlamətdar bir gündür. Azərbaycan Respublikası və Azərbaycan xalqı üçün çox önəmli və çox əlamətdar bir gündür. Bunu vurgulamaq istərdim ki, 1918-ci il 28 may tarixində, məsələ bugün, Azərbaycan Xalq Cümhuriyyətinin yarandığı günüdür. İlk dəfə Şərq dövlətləri arasında ilk dəfə Azərbaycan Xalq Cümhuriyyəti yaranmışdır bu tarixdə, 1918-ci ildə. Və 1990-cı il 28 may artıq Azərbaycanda Respublika günü olaraq qeyd olunmaqdadır və bu artıq bizim üçün bir bayrama çevrilmişdir. Bugünlərimdə təbii ki, keyfiyyətli təhsildən bəhs edəcəyik, lakin keyfiyyətli təhsillə yanaşı keyfiyyətli şəkildə rəqqaslar yetişdirən rəqs məktəblərindən də bəhs etmək istəyirəm ki, həm rəqs məktəblərini sizin diqqətinizdə çatdırım, eyni zamanda da rəqqaslarımızın ifasında, körpə balalarımızın ifasında gözəl rəqslərlə sizin qarşınıza bayram əhval-ruhiyyəsi gətirmiş olaq. Və ilk olaraq istərdim ki, sizə balaca dostlarımızı, yəni Little Crew Dans Məktəbinin rəqqaslarını sizə təqdim edim. Bədii rəhbəri Fəridə Şükürova olan bu rəqs məktəbi ilk olaraq efirimizdə Azərbaycan bayrağı adı altında rəqsini sizə təqdim edir. Təhsilinizin bələdçisi. Yazılır zəfərlərə adımız
təhsilinizin bələdçisi. Bu günlərin bizimlə bərabər studiyanı bölüşəcək AS Akademinin heyətidir. Diqqətə çatdırım ki, AS Akademinin abituriyent şöbəsinin şöbə müdiri Sara xanım Şavaqatova xoş gəlib səfa gətirmişsiniz və eyni zamanda AS Akademinin ingilis dili müəllimi Tural müəllim Abbasov xoş gəlib səfa gətirmişsiniz. Və təbii ki, AS Akademinin təsisçi və rəhbəri Yusif müəllim Novruzudur. Xoş gəlib səfa gətirmişsiniz. Yusif müəllim, bizi izləyən izləyicilərimiz arasında sizi tanımayanlar var, yeni olaraq ilk görəcək insanlar ola bilər. İstərdim AS Akademinin ümumi bir məlumatını verək, ətraflı yaranma tarixindən danışaq ki, izləyicilərimiz sizi daha yaxından tanısın. Artıq 6 ilin təcrübəsinə əsaslanır, başqa sahələrdə heç bir fəaliyyəti olmaması bir üstünlükdür. Məhz təhsil sahəsində çalışmışıq və çalışdığımız dönəmdə də bizim prinsiplərimizin ən öndə duranı olub ki, təhsildən faydalı ola bilək. Yəni, başqa sahədə çalışıb enerjimizi sərf etmək deyil də, daha çox təhsildə bir neçə insanlara faydalı olmağa çalışırıq. 1400-ə hətta 1500-ə yaxın bizim rəsmi müqavilə ilə tələbələrimiz olub və bir neçə tələbələrimiz olub ki, hansı ki, onlar artıq bizim başqa-başqa şirkətlərimizdən faydalanaraq özləri də kimlərsə müəllim kimi çalışırlar, tədris verirlər. Yəni, bizim təhsil mərkəzi eyni zamanda MİQ hazırlığı, yəni məktəbə qədər qəbulları, məktəb imtahanlarını qəbulları da təşkil edir və bu imkan verir ki, bizdə çalışan müəllimələr özləri də artıq belə deyək, kimlərsə tədris elətdirir və onlar da müəllim kimi cəmiyyətə faydalı ola bilər. AS Akademi dediyim kimi, əsas meyarı faydalı olmaqdır. İşlədiyi aspektləri soruşursa, abituriyent sektoru üzrə aktiv fəaliyyətimiz var. Bugün təbii ki, çıxışlarımız hamısı Sumqayıtdakı ofislərimizə həsr olunacaq. Bizim Sumqayıt şəhərində Sumqayıtlılar üçün təşkil etdiyimiz 3 sahəyə bölmüşük kursları. Birinci öndə duran, yəni ən əsas və bütün işlərin aparılmasına nəzarət edən Sülh Plaza'da yerləşən bizim ofisimizdir. Sülh Plaza'da biz YÖS SAT qəbullarını təşkil edirik, onların imtihanlarını təşkil edirik və eyni zamanda orada ingilisdir, IELTS, TOEFL və müəllimimiz də eləcə də buradadır. IELTS, TOEFL sahəsi üzrə yaxşı tədrislər biz və imtihanlar təşkil edirik. Eyni paraleldə kompüter dərslərində bizdə orada xidmətlər göstərilir. Bir, bizim abituriyent sektoru sırf yəni burada məktəb hazırlıqları və ən əsası universitet hazırlıqları təşkil olunur. Bizim 13-cü mikronda yerləşən Sumqayıtlar tanıyır yəqin oraları və orada yerləşən ofisimizdə sırf abituriyent sektorunda çalışırıq və bir də bizim azyaşlıları, onları unutmamışıq və hər bir ailənin öz uşağına verdiyi dəyəri bilirik. Onlar üçün xüsusi bir ayrı bir ofis yaratmışıq və eyni zamanda orada onların asosiallaşmasını təmin etmək üçün psixokonsultasiyalar, loqoped dərsləri, cəmiyyətə bir başqa faydalarımız da olsun deyə, tövbəmiz olsun deyə biz orada AS Akademinin ayrı bir qolunu yaratmışıq sırf kids üzrə. Yetərincə də artıq fəaliyyətimiz dönəmində nə qədər sayıdə uşaqların belə deyək, asosiallaşmasını təmin etmişik, onların cəmiyyətdə formalaşmasını təmin etmişik. Ən önəmlisi sizin akademidə, belə deyək, AS Akademidə nəyi bəyəndim? Hazırda vurğuladığınız bir məqam var ki, bölgü aparmışsınız. Misal üçün, məktəblərdə belə deyək, növbəli şəkildə təhsil var. Yəni, kiçikləri daha səhər, böyüklər daha sonra, nə bilim, orta yaşlıları daha ikinci, üçüncü növbələrə bölürlər. Sizdə isə tamamilə fərqli bir məkanlarda az yaşlılar, yəni körpələr və böyük, yəni artıq abituriyent olaraq hazırlaşmaq istəyənləri ayırmışsınız. Bu çox gözəl bir addımdır, əl-əsudə sizin tərəfinizdən. Və ən önəmlisi də bu kimi addımları, məsələ Sumqayıt şəhərində atmağınız Bakıda, bu kimi tətbiqlər təbii ki, bizə yararlı ola bilər. Valideynlər də artıq, belə deyək də, rahatlıqla sizə körpələrini göndərə bilər. Çünki, baxmayaraq ki, 3, 4, 5 yaşında məktəbə qədər hazırlıq keçmək istəyən uşaqları valideyn biraz risk etmir, gözə ala bilmir kurslara göndərməyə, çünki hər kəs eyni vaxt tərəfəsində tədris alır orada. Amma sizin kurslarda bu bölgə olduğuna görə daha da əminlik və daha rahatlıq yaradır. Hörmətli izləyicilərimiz, söhbət bu günlərim AS Akademidən gedir. AS Akademinin Sumqayıt filialından və bölgülərə ayrılmış bütün departamentlərindən. Diqqətinizi çatdırım ki, AS Akademi ilə
əlaqə yaratmaq üçün efir əsnasında biz sizə AS Akademinin əlaqə nömrələrini və ya digər əlaqə vasitələrini təqdim edəcəyik. Və fəaliyyətiniz dövründə Yusif müəllim istərdim belə deyək, hansı uğurlarınız, yüksək nəticələriniz, ümumiyyətlə nəticələriniz haqqında bir məlumat verərdiniz. Bizim təhsil mərkəzlərində dərs metodikaları, dərs vəsaitləri baxsaz hamısı yenilənir, hər il yenilənir və bu imkan verir ki, artıq uşaqlar, gənclər yeni yeniliklərdən, yəni yeni proqramlardan xəbərdar olsunlar. İstər abituriyent sektorunda, istər ingilis dili sektorunda, istər rus dili sektorunda ki, biz kompüter sektorunda yeni bir proqram çıxır. Artıq bunun təqdimatı təzə olub, biz artıq onun tədrisini özümüz üçün mənimsəyirik və artıq onlara bu alternativi də təqdim edirik. Yəni, bu paraleldə istəsəz bu seçimi də edə bilərsiniz. Biz də bu olmadığı sürəcə təbii ki, sıradan bir təhsil mərkəzi ola bilirik, amma bizim də üstünlüyümüz, mənə görə uğurumuz, elə bizim səhvlərimizi görməyimiz və daima faydalı olmağa çalışmamız olur. Ən böyük uğurunuz bilirsiniz nədir İsmail müəllim? Öz səhvlərinizi özünüz etiraf etməyiniz və bu səmimiyyətinizə əminəm ki, bütün izləyicilərimiz də güvənərək sizə müraciət etməkdə tərəddüd keçirməyəcəklər, tərəddüd etməyəcəklər. Hörmətli izləyicilər, önəmli bir məsələni diqqətinizə çatdırmaq istərdim ki, ay sonuna qədər AS Akademidən qeydiyyatdan keçərsinizsə əgər, təbii ki, Sumi Qayıt filialında sizi 20% güzəş gözləyir. Lakin bugün, yəni efir olan gün, yəni efirimizi gördünüz, gün ərzində axşam saat 7-yə qədər fəaliyyət göstərən Akademiyə, AS Akademiyə müraciət etsəniz, 50% güzəşlə təsir gözləyə bilər. Elə bu məqamda istərdim, kiçik bir ara verək, çünki bu günlərin bizim Respublika günümüzdür və bizi körpə balalar da öz rəqsləri ilə feyziyab etmək niyyətindədirlər. Onları da həsrətdə saxlamayaq. Bu günlərin bizimlə bərabər Bənövşələr Uşaq Kollektivi, yəni JAM SS Rəqs Məktəbinin rəqqasları, bədii rəhbəri Azərbaycan Respublikasının əməkdar artisti Tamila xanım Əliyeva başda olma şərti ilə Rahmaninovun əsərlərindən biri olan polka rəqsini təqdim edir. Təhsilinizin bələdçisi. Təhsilinizin bələdçisi. Bir müəllim olaraq AS Akademinin digər kurslardan və digər təhsil belə deyək, təqdim edən müəssisələrdən fərqi nədir, üstünlükləri nədir? Bunları istərdim sizdən alaq. İlk öncə başlamaq istərdim bizim kursumuz tərəfindən təmin edilən xüsusi proqramlar və xarici bazarın araşdırılması əsas məsələ, əsas amil tələbələrimizə faydalı olmağa çalışmağımız hər dəfə tələbələrimizlə təşkil etdiyimiz sosial layihələr, yəni
tələbələrimizin ünsiyyət bacarıqlarını inkişaf etdirilməsi, ingilis dilində tərəddüdsüz danışmalarını təmin etmək. Bu işdə bizə rəhbərlik və tələbələrimizin özlərinin də dəstəyi daha da bizi qürurlandırır bugünkü gündə. IELTS və TOEFL hazırlıqları, SAT hazırlıqları bizim kursumuz tərəfindən təmin edilir. SAT, IELTS, TOEFL hazırlıqlarının önəmləri haqqında danışmaq istərdim. Buyurun. Əsas olaraq xaricdə təhsil üçün bu dəqiqə belə deyək, tələbələrin daha çox üstünlük verdikləri xaricdə təhsil layihələri və ölkə daxilində olan bəzi universitetlərin tələblərinə yeniliklərin əlavə olunması, məsələn, IELTS dərəcəsinin tətbiqi bir çox universitetlərimizdə hətta yəni gələcək layihələr kimi planda tutulmuşdur. Yəni bunun üçün tələbələrimizin hətta 9-cu 10-cu siniflərdən IELTS hazırlıqları ilə tanışdığı, IELTS hazırlıqları ilə tanışdıq artıq götürsək ki, məsələn, əvvəlki dönəmlərdə əsas iş adamlarına maraqlı olurdu və xaricdə təhsillə bağlı olurdusa, hal-hazırda orta məktəb şagirdləri də yəni IELTS-in faydalarından yararlanmağa başlayıblar. Yəni, nüfuz olaraq, belə deyək də, gəncləşibdir. Belə deyək də, siz ingilis dilinin tədrisi ilə məşğulsunuz. Sizə müraciət edən uşaqlar arasından təbii ki, fərqli tərbiyə, fərqli mədəniyyət və fərqli bilik bazası ilə sizə müraciət edənlər var. Bu məqamda hansı işlər görülür sizin tərəfindən? Əsas olaraq, bəli, düşüncələr düzgün vurğuladınız. Düşüncələr tam olaraq fərqlidir. Tələbələr, iş adamları olsun, bizim hazırlığımız zamanı onların düşüncə tərzləri fərqli ola bilər, dünya görüşləri fərqli ola bilər. Biz amma onlara belə deyək də, individual yanaşma ilə belə deyək də, tələbələrimizin rahatlığını təmin edirik və onların ünsiyyət, sosiallaşma bacarıqlarını inkişaf etdirilməsi yönümündə işlər görürük. Bunun üçün həftə sonları conversation clublar, yəni söhbət klubları, danışıq klubları təşkil edilir. Bunun üçün həmin belə deyək, conversation clubların önəmi, faydası ondan ibarətdir ki, tələbələr sosiallaşır, tələbələr bir-birləri ilə ünsiyyətdə olurlar. Yəni bu gələcəyə, yəni sağlam düşüncəli gənclərimizin formalaşmasını təmin edir. Aydındır. Və əminəm ki, conversation dərsləriniz varsa, təbii ki, curriculum sisteminə əsasən də sizin listening dərsləriniz də artıq nəzərdə tutulur Bəli. Və uşaqlarınız hazırlaşır. Listening, speaking, yəni danışıq dərslərimiz zamanı belə deyək, dinləmələrə önəm verilir. Bunun üçün xüsusi avadanlıqlardan istifadə edirik. Tələbələrin rahatçılığı üçün individual dinləmə cihazlarından istifadə edilir. Bunlar da belə deyək, tələbələrimizin rahatçılığı üçün yəni dinləmə bacarıqlarının inkişaf etdirilməsi yönümündə nəzərdə tutulmuşdur. Bundan başqa mən istərdim conversation clublarda bəzi belə deyək də hədiyyələr olur tələbələrimiz üçün. Bu da onların dərslərinə daha da diqqətli olmalarına ən azından həvəsləndirir. Bəli, həvəsləndirmə yönümündə belə deyək də, nəzərdə tutulmuş layihələrimizdən biridir. Bundan başqa tələbələrimizlə individual yanaşma yönümündə onların sosial bacarıqlarını inkişaf etdirmək üçün bəzi xaricdən təmin edilmiş belə deyək, proqramlar tətbiq edilir. Baxmayaraq ki, biz əsas belə deyək, yerli yox, xarici mənbələrdən daha çox istifadə etməyə çalışırıq. Çünki belə deyək, ingilis dilinin öyrənilməsi lokal olaraq mümkün deyil, çünki ünsiyyət azlığı var. Bunların təmin edilməsi üçün də əsasən xarici mənbələrdən istifadə olunur. Bunun da tətbiqini hətta deyə bilərik ki, yeganə icra edən şəxslərdən biri, yəni bizim belə deyək də, tədris mərkəzimiz, mən özüm başçılıq edirəm ingilis dili sahəsinə. Tural müəllim, çox sağ olun, minnətdaram. Elə istərdim Sara xanımla da biraz həm tanışdığımız, həm də söhbətimiz davam etmiş olsun. Sara xanım, tədris metodikalarını istərdim danışım. Sizin tədris müəssisənizdə hansı proqramlardan, hansı metodiki vasitələrdən istifadə olunur?
İlk öncə təşəkkür edirəm, yəni verilişinə dəvət etdiyinizə görə. Biz AS Akademiya olaraq məqsəd uzun illərdir ki, məqsədli şəkildə yəni fəaliyyət göstəririk və məqsədimiz cəmiyyətimizə yüksək səviyyədə savadlı fərdlərin yetişdirilməsidir. Əsasən abituriyent sektorundan məşğuldur bizim bölməmiz, sektorumuz və burada biz əsasən şagirdlərin abituriyent sektoru dedikdə qruplar şəklində, yəni dərslər tədris olunur. Qruplar şəklində dedikdə burada bloklar gedir, məsəl üçün birinci qrup, ikinci qrup, üçüncü qrup, dördüncü qrup və beşinci qruplardır. Dərs saatlarının əsasən həftədə 3 dəfə olmaqla 1 saat tədris olunur və əlavə dərslər, yəni uşaqlara, tələbələrə yeni əlavə dərslər tədris olunur. Tam yeni metodikalardan istifadə edilir, istifadə olunur və kurikulum metodikasından istifadə olunur. Əsasən keçirilən hər ay sonu, yəni keçirilən mövzulara görə summativlər yazılır və summativlərdə hansı çatışmamazlıqlar varsa biz onları əlavə dərslərlə kompensasiya etmiş olursunuz, yəni ödəmiş olursunuz. İstərdim abituriyentlər və keçən ilki məzunlar haqqında belə deyək də biraz ətraflı danışaq, çünki izləyicilərimiz arasında bunu əyani olaraq hazırda bir neçə günlər öncə imtahanlarda praktikadan keçirmiş, təcrübədən keçirmiş insanlar ola bilər. Lakin siz istərdim ətraflı məlumat verəsiniz. Buraxılış imtahanı, blok üzrə imtahanlar, yəni bu kimi proseslərdə sizin rolunuz nədir və uşaqlara necə köməklik göstərirsiniz? Yəni tam yeni metodika ilə bu tələbələri hazırladıqlarımıza görə, yəni son bu buraxılış imtahanı, yəni birinci mərhələsində, yəni 9-cu siniflərin birinci mərhələ imtahanında yüksək nəticə toplayan şagirdlərimiz oldu. Bu da bizim kollektivimizin uğurudur, müəllimlərimizin uğurudur. 11-ci sinif, yəni abituriyent hazırlıq tələbələrimizin də, yəni artıq ikinci, birinci mərhələsində də, yəni uğurları böyük oldu. Nəticələr, yəni istədiyimiz nəticələr də toplayanlar da oldu, düzdür. Biraz aşağı nəticə toplayanlar da oldu, amma bu ikinci mərhələ üçün biz onları çalışdırırıq ki, həmin o səhvləri bir daha etməsinlər, nəticələr daha yüksək olsun. Məqsədimiz odur. Aha, aydındır. Təhsilinizin bələdçisi. Bombani şirkəti məişət və mətbəx texnikası üzrə ən yüksək səviyyədə ixtisaslaşmış Avropa istehsalçılarından biridir. Bizim istehsal sahəmiz İtaliyanın Modena şəhərində yerləşir. Xüsusi rənglər, xüsusi texnoloji emal, iki qat mina örtük tələb edir. Yalnız bu cür emal üçün mükəmməl texnologiyaya malik olan şəxs boyamanın bütün səth boyu, qüsursuz keyfiyyətinin və eyni effektinin təmin edilməsinə zəmanət verir. Bombani bişirmə panellərinin istehsalına 1959-cu ildə başlamışdır. Bu isə o deməkdir ki, şirkət məişət və mətbəx avadanlıqlarının istehsalı sahəsində 50 ildən artıqdır ki, ənənəsinə sadiq qalaraq təhlükəsizliyi qorumaqdadır. Hər zaman mütəmadi olaraq texnologiyaların təkmilləşdirilməsi, məhsulun model sırasının və dizaynın genişləndirilməsi yolu ilə inkişaf edir. Əsl İtalyan markası Bombani təqdim edir. Özünə məxsus dizayn, özünə məxsus üslub, mətbəx texnikasında Bombani bir ilk olub. Bombani əsl İtalyan, o əsl İtalyan, o əsl İtalyan markası. Əsl keyfiyyəti bilənlər üçün ətraflı məlumat bombani.az saytında. Şirkəti məişət və mətbəx texnikası üzrə ən yüksək səviyyədə ixtisaslaşmış Avropa istehsalçılarından biridir. Bizim istehsal sahəmiz İtaliyanın Modena şəhərində yerləşir. Xüsusi rənglər, xüsusi texnoloji emal, iki qat mina örtük tələb edir. Yalnız bu cür
emal üçün mükəmməl texnologiyaya malik olan şəxs boyamanın bütün səth boyu, qüsursuz keyfiyyətinin və eyni effektinin təmin edilməsinə zəmanət verir. Bompani bişirmə panellərinin istehsalına 1959-cu ildə başlamışdır. Bu isə o deməkdir ki, şirkət, məişət və mətbəx avadanlıqlarının istehsalı sahəsində 50 ildən artıqdır ki, ənənəsinə sadiq qalaraq təhlükəsizliyi qorumaqdadır. Hər zaman mütəmadi olaraq texnologiyaların təkmilləşdirilməsi, məhsulun model sırasının və dizaynın genişləndirilməsi yolu ilə inkişaf edir. Əsl İtalyan markası Bompani təqdim edir. Özünə məxsus dizayn, özünə məxsus üslub, mətbəx texnikasında Bompani bir ilk olub. Bompani əsl İtalyan, o əsl İtalyan, o əsl İtalyan markası. Əsl keyfiyyəti bilənlər üçün. Ətraflı məlumat bompani.az saytında. Təhsilinizin bələdçisi. Elə indi istərdim ki, bizimlə bərabər olan bədii rəhbəri Kamil Quliyevin başlıq etdiyi Turan rəqs məktəbinin ifasında Rüstəm rəqsini izləyək, geri dönək. Bilirik ki, balacalar üçün əlavə korpusunuz var. İbtidai sinif şagirdlərinə, belə deyək, valideyni işləyənlər olar. Bəzi məqamlarda indi tendensiya yaranıb da, Azərbaycan dilinə üstünlük verən ailələr rus dilli rus bölmələrinə uşaqlarını yönləndirirlər. Bu hallarda çətinliklər yaranır. Bu məsələlərdə köməklik göstərə bilir mi AS Akademi? Bəli, AS Akademi ümumiyyətlə bütün sahələrdə
Yəni başda kids olmaqla, niyə başda kids vurğulayıram? Daha çox rus dilinə öyrənməyə az yaşlardan da başlayırlar. Çünki məktəbə yeni tədris il məktəbə qoymaq üçün artıq istəyirlər ki, müəyyən bir hazırlıq mərhələsi keçsin. Rus dilində kompüterin tədrisi, ingilis dilini öyrənmək istəyən tələbənin rus dilində ingilis dili tədrisi, bütün bunlar bizdə düşünülübdür. Amma bir reallıq var. Bugün üçün də olmayan bir fərqliliyi bildirmək istəyirəm mənim. Çox özəl bir fərqlilikdir. Bizdə böyük bir sistem yaradılıbdır. Hal-hazırda, bəli, böyük bir sistem. O üstünlüyü vurğuladığımız məhz budur. O sistem bizə imkan verəcək nəyə? Partitiv bölgüyə. Bölgü də nə üzrə olacaq? Koordinatorlara bölünəcək. Direktor, daha sonra müəllimə, daha sonra tələbə, daha sonra tələbənin valideyni. Yəni, bu nə deməkdir? Bizim saytımız, lokal bir saytımız olacaq. Artıq o saytın üzərində işlər gedir. Sayt yaranır və yaranma ünvanı müəyyən dəyişirlər, əlavələr olunur. O saytda necə bir şey olacaq? Rəsmi statistik olacaq. Bax, bayaqlar vurğuladınız ki, keçən ilki nailiyyətlərimiz, uğurlarımız. Bizim keçən ilki uğurlarımız, gələcək uğurlarımız və ən əsası, indiki zamanda baş verən. Məsələn, sizin özünüzün bir, deyək ki, bir abiturient sahəsində oxuyan bir, yəqin tanıdığımız bir insan var. Və yəqin siz də etiraf edərsiniz, sizə maraqlı olar ki, onun nəticəsini izləyəsiniz. Uşaq səhər evdən çıxır, kurs adı ilə və ya məktəb adı ilə gedir, ona nəzarət biraz çətin olur. Yəni, gəlib də, hə, yaxşıyam, məsələn, kursda mən bugün əla yazdım deməyi, sizi bir o qədər də qani etmir. Təbii ki, inanırma. Və siz valideyn olaraq hisslərlə yanaşıb ona inana bilərsiniz. Tamam, əla deyir sizə, siz də hisslərlə yanaşır, axı sevgi var sizdə uşaqda. Amma nəzarətiniz yoxdur. Kursa müəyyən bir vaxtdan bir gələ bilmirsiniz, bu da normaldır, işlər bizlə əlaqəli. Biz bunu lokal sistemə çevirmişik və neynəmişik? Hər bir valideynin özünün kod parol, yəni ID özünün kodu parol olacaq ki, daxil olub öz uşağının statistikasına nəzarət edə biləcək. Uşağın dərs davamiyyəti. Dərsə gəlib, əgər gəlibsə, dərsə kompüterdə uşaq plus qoyacaq, yəni qeyd edəcək. Müəllimə də təsdiqləyəndən sonra sistemə düşəcək ki, həqiqətən də dərsdə iştirak edibdir. İkinci bir tərəfdən, keçəcəyi metodika və keçdiyi metodika. Yəni, bizdə il başlayanda, tədris ili başlayanda, tədris ili başlayanda biz bilirik ki, tələbəyə nə öyrədəcək və qrafiklə olur bu. Qrafikdən gecikmə olanda təbii ki, bu şirkətin öz məsuliyyətidir və onu aradan qaldırmaq üçün təmənnasız dərslər salaraq onları bərpa edir. O sistemdə görə biləcəyi, yenə deyirəm, aylıq imtihanlar, summativlərin imtihanları nəticələri, aylıq keçirilən dərs metodikalarında irəliləməsi, geriləməsi, statistika olaraq valideyn buna nəzarət edə bilir. Birbaşa öz uşağının tədris planındakı keçdiyi, davamiyyəti, onun statistikasının düşməsi, qalxması, düşərsə səbəblər olacaq, səbəbləri də psixologlar araşdıracaq, bax, bunu da əlavə edeyim. Yəni, düşmə oranı olduğu halda, statistikada nəticə düşdüyü halda, psixologlar şərhlərini verəcəklər, səbəb nə ola bilər? Hərçənd ki, sizdə valideynlərlə belə deyək, iclaslar, bərabər iş birlikləri olur ki, uşaqlara haqqında ətraflı məlumatlar verirsiniz. Təbii ki, olur və bir də o var ki, biri var ki, yəni, yenə deyirəm, bizdə məsəl üçün 100-150 sayda bir uşaq, bir təhsil, hər təhsil mərkəzində 100-150 sayda bir uşaq ola bilir eyni vaxtda. Və bunlara təbii ki, bilavasitə nəzarət və ya valideynləri eyni vaxtda çağırmaq, vaxta uyğunlaşdırmaq bu biraz çətinlik yaradır. Elə bu sistemin bizə verdiyi üstünlük odur ki, həyəcan siqnalı olduqda artıq biz ona nəzarəti virtual edə bilirik, valideyn də paralel edə bilir, müəllimə də bunu görür və hər üçü artıq bir araya gəlməsinə zərurət yarandıqda panel bildirir ki, artıq zərurət var ki, bu üç nəfər bir araya gəlməsi lazımdır. Bu üç uzaqda pozulan nəsə var, biz onlardan qaldırmalıyıq və dərhal üçü də çağırılır, hər üçünə görüş olur, valideyn, müəllim, tələbə. Dediyim kimi, burada artıq psixologlar bizə üzə çıxır ki, dördüncü bir tərəfdə biz qoşmuşuq ki, ola bilər ki, üç tərəf hər üçü bir-birinə günah tapar. Təbii ki, oğlan uşaq eşqə düşə bilər, geriləmə ola bilər. Bu, Azərbaycan reallığıdır və təbii haldır. Bunu normal olaraq qəbul etməliyik. Bəs bu artış olanda siz tələbələrinizə, abiturientlərinizə nə verirsiniz? Nə kimi belə deyə, həvəsləndirici metodikalardan istifadə edirsiniz? İnsanda əgər ki, hər şey yəni, yüksək səviyyədə gedirsə, demək ki, burada görünməyən nəsə var və biz onu da bu enerji artışı deməkdir buna. Enerji artışı deyirlər təhsildə, yəni artıq bunda artıq enerji var.
və o enerjinin ondan çıxması lazımdır. Çıxmadığı halda mənfi tərəfə yönələ bilir. Və o səbəbdən dolayı həmin aktiv gəncləri biz Tural bəy vurğuladığı kimi sosial bizim tədbirlərə qoşuruq. Onların asosiallığı üzərində işləyirik. Onların artıq təhsillə paralel gücləri çatırsa təbii ki, biz onların aktiv cəmiyyətə, yəni formalaşmasını təmin edirik. Tədbirlər olur, məsəl üçün bir tədbirlər olursa, biz onları tədbirlərə aktiv olaraq Bəli. Və ya gəzintilər olur, ölkə daxili gəzintilər və ya ölkə xarici gəzintilər olur ki, biz onları və ya tədbirlər olur ki, biz onları bunlara cəlb edirik ki, əlavə o enerjilərini səmərəli istifadə edib özləri üçün müsbətə bir Bəli, sosial aktivliklərini deyirsiniz, çatdıra bilirlərsə təhsilə bərabər. Bəs elə bu məqamda bu sualı vermək istəyirəm. Tələbələrinizin yaş kateqoriya bölgüsü, nə bilim, bilik səviyyə təsbitində bölgülər, qruplara ayrılmalar, bu kimi məqamlara necə yanaşır AS Akademi? Bölgü məsələsi yenə bizdə elə o bölgülərin olmaması üçün bir-birinə təbii ki təmaslarında bir problem olmaması üçün biz ofisləri bir-birindən ayırmışıq. Ofisin içində bölgülər eləməmişik. Yəni az yaşlılarla çalışan dediyim kimi ən əsas bağça tipli, yəni mini bağça, hansı ki orada tədris meyarı əsas aşılanır. Bizdə Yaşıl Market Zumqayt'da yəqin ki, yaşayanlar bilirlər. Yaşıl Market tərəfdə, orada bir sizinlə... Növbəsi xəstəxanaya gedən yolda. Bəli. Orada Phoenix İnkişaf Mərkəzi altında işləyir, amma AS Akademinin ora kids bölməsidir. Kompüter sahəsi üzrə istənilən yaş müraciət edə bilirlər. Kompüter dediyimiz ofis proqramları, Corel, Photoshop və ya IT sahəsi. IT sahəsinin tədrisində yaxşı peşəkar kadrlar var bizdə. US, SAT, bu sahələr üzrə bəli ingilis dili, rus dili sahəsi üzrə tədris almaq istənilən yaşda gənclər, gənclər nəzərdə tuturam. Bizim Sülh Plazadakı 5-7-ci otaq bizdə orada ofisimiz var, böyük ofisimiz var və ora yaxınlaşa bilir. Amma sırf abituriyent sahəsi üzrə və ya məktəb tədrisi istiqamətində olan bizim tələbələrimiz isə bizim 13-cü mikrondakı ofisimizə yaxınlaşır və oradakı bölgülərdən danışırıqsa, qruplara, ümumiyyətlə, danışıq dilindən biz başlasaq, danışıq dilində qruplar səviyyəyə görə bölünür. Təbii ki, müəllimə birinci dərs yoxlayır. Bizdə ilk dərs, ümumiyyətlə, tanışlıq dərsi olur. Biz tələbəni nəyəsə təhrik eləməyə istəmirik. Biz istəyirik, onlar öz seçimlərini azad olsunlar. Birinci tanışlıq dərsi olur. Tanışlıq dərsi əsasında müəllimə hansısa qrupa uyğundursa qrupa onu istiqamətləndirir. Yox, fərdi məsləhətsə biz ona bildiririk ki, sizə məsləhət olan budur. Və öncədən müəllimə artıq sistemə işləyir, yəni hazır bir formada yazır ki, yəni bunun bu tələbənin deyək ki 3 aya, 5 aya nəticə ala biləcəyini artıq öncədən ön yargı, yəni belə bir təqdimat olur. Onun əsasında da iş başlayır. Proqram tərtib olunur, iş başlayır. Eləcə də bizim abituriyent sektorunda da tələbələr qruplara bölünürlər, yəni A qrupu, B qrupu, C qrupu öz yaşlarında belə bu qruplara bölünürlər ki, bir-birlərində yəni təkan ola bilsinlər. Yaxşı aktiv uşaqlar A qrupuna bilsiniz, bir qarşıda hədəf olması lazımdır. Təbii ki, bəli. Yəni, məqsədsiz addımlar, uğursuz addımlar. A qrupuna düşməm lazımdır. Deyə bir istək yaranmalıdır uşaqdır və o istəyi də biz təmin etməliyik. Bizim işimiz budur. Sizin həvəsləndirmə metodikanız bu işdə öz sözünü deməlidir. Hörmətli izləyicilər və əsasən də Sumqayıt əhli, Sumqayıt şəhərinin əhatəsində olan Corat, Novxanı, Hacı Zeynalabdin Tahirovə qəsəbələri kimi məkanlar AS Akademiyaya müraciət edə bilərlər. Çünki yaş kateqoriyalarına uyğun olaraq fərqli-fərqli məkanlarda, fərqli metodikalardan istifadə edərək ən innovativ tədris metodikasını sizə təqdim edir. AS Akademiya ilə əlaqə saxlamaq üçün efir əsnasında biz sizə AS Akademiyanın əlaqə telefonlarını və digər əlaqə vasitələrini təqdim edirik ki, sizin studiyamızda, yəni efir əsnasında işıqlandıra bilmədiyimiz hər hansısa bir mövzudan sualınız yaranarsa, sualınızı o əlaqə vasitələrindən istifadə edərək yönləndirin. AS Akademinin peşəkar heyəti sizin suallarınıza ətraflı cavablar versinlər və ən əsası siz hələ də AS Akademiyaya zəng vurmamısınızsa, çox məyuslanmayın, hələ də vaxtımız var. Bir neçə dəqiqə ərzində baxın, bu nömrələrin qeydiyyatını özünüz üçün aparın. Çünki günün sonuna qədər siz AS Akademiyaya zəng vuraraq və yaxud da yaxınlaşaraq
qeydiyyatdan keçmək niyyətinə düşmüş olsanız, təhsil bələdçisi verilişinin adını çəkirsiniz, 50%, tam 50% indirim əldə etmiş olacaqsınız. Yox, əgər bugünü siz çatdırmadınız və bugün siz əlaqə yarada bilmədinizsə, heç də məyus olmayın. Çünki ay sonuna qədər AS Akademi sizə 20% bütün xidmətlərinə indirimini təklif etməkdədir. İstərdim, Yusif bəy, son olaraq sizin belə deyək, AS Akademinin kursunu bitirənlər haqqında danışaq. Bitirdik, abiturient olaraq kursu bitirdik və yaxud da məktəbə qədər kursu bitirdik. Sonra nələr baş verir? Yəni, kursu bitirənləri nə ilə təmin edirsiniz? Bizim təhsil mərkəzini bitirən tələbələr də onu özündə borc bilir ki, yeni gələn nəslə dəstək olsun, özləri etdikləri, dediyim kimi, bəzi, məsəl üçün, əslində elə tələbə olur ki, 700 bal topla biləcək tələbə olur, amma hər hansı bir sizin dediyiniz meyarlardan birinə daha çox aid olduğu üçün baxırsan ki, nəticəsi bir az düşür aşağı və o artıq onun fərqinə varmış olur ki, mən gələk ki, bunu etməzdim. Bunu onlara görüşlər təyin edirik, mütəmadi olaraq onları görüşdürürük. Uğurlu insanı görəndə həyat eşqi insana daha çox olur. Bir uğurlu insan simvolu. Yəni, bu sahədə sizi kumir bilən neçə nəfər adam var. Siz aparıcısınız, sizin yerinizdə olmaq istəyən, sizi kumir bilən adamlar var. Və onun səbəbi ilə də siz özünüzü daha, məsələn, onlarda nümunə kimi göstərməyə çalışırsınız və bu ardıcıllıqla da, deyim ki, sizə həyatda uğurlu insanlar yaranır. Bunun ardıcıllığı ilə kimisə baxır, hədəf qoyur qarşısına və ona çatır. Biz də bunu yaratmağa çalışırıq. Biz də köhnə tələbələrimizdən yeni tələbələri ara sıra görüşdürürük. Onlara birgə bir, hər hansı bir kiçik bir tədbir hazırlamağa həvalə edirik. Onlar bu tədbiri hazırladıqda, öz enerjilərini qoyduqda, eyni zamanda öz öyrəndiklərini də qoymuş olurlar. Və o da imkan verir ki, yeni tələbələr ilham alsın onlardan, güc alsın onlardan. Təbii. Və bəhrələnsin o imkanlardan. Təbii ki, təşəkkür edirəm. Hörmətli izləyicilər, AS Akademi sizə istər magistraturaya, istər abiturient olaraq hazırlıqları, dövlət qulluğuna hazırlıq, müəllimlərin işə qəbulu üzrə hazırlıq, xarici dillər, abiturient kursları, abiturient kurslarının xarici dillər üzrə bütün bölgələri, yəni SAT, YÖS, IELTS və TOEFL kimi hazırlıq, doktorantura hazırlıq və s. Və ən önəmlisi, körpə ballarımıza məktəbə qədər və erkən inkişaf proqramlarını da təqdim etməkdədir. Biz isə bu günləri AS Akademinin heyəti ilə sizi tanış etdik. AS Akademinin heyəti bu gün bizimlə bərabər studiyamızı bölüşdülər və həmsöhbət olmağa çalışdılar. Bu günləri bizimlə bərabər həmsöhbətlərimi yenidən sizin təqdimatınıza çatdırmaq istərdim ki, AS Akademinin abiturient bölməsi üzrə şöbə müdirəsi Sara Şavagatova, AS Akademinin ingilis dili müəllimi Tural Abbasov və eyni zamanda AS Akademinin təsisçi və rəhbəri Yusif müəllim Novruzlu idi. Hörmətli izləyicilər, bir məqama toxunmaq istəyirəm. Baxın, az əvvəldə Yusif müəllim gözəl bir məqama toxundu ki, hər bir insan özünə kumir və məqsəd seçməlidir. Bəli, məqsədli şəkildə atılan addımlar ancaq uğur apara bilər. Məqsədsiz addımlar isə uçuruma aparacaqdır. Ona görə addımlarınızda diqqətli olun və seçəcəyiniz təhsil müəssisələrində isə bizə etibar edə bilərsiniz. Çünki biz sizə hər zaman keyfiyyətli təhsil və keyfiyyətli təhsil tədris edən təhsil ocaqlarınızı təqdim edirik və təqdimatında da sizə onların bütün xidmətlərini aşkarlayırıq, aşkara gətiririk. Və bugünün möhtəşəmliyini və qürur vericiliyini də unutmadan, hörmətli izləyicilərimiz, biz Azərbaycan Respublikasının vətəndaşları olaraq bu günlərim Respublika gününüzü qeyd edirik və bizim əyləncəli rəqslərdən ibarət olan nömrələrimiz var bugünə özəl olaraq. Bugün də istərdik elə sizə Sumqayıtdan gələn Sumqayıt ulduzlarını təqdim edək. Bədii rəhbəri Mehriban Şəfaqətova olan Sumqayıt ulduzları sizə kəpənəklər rəqsi ilə sağ ol deyəcəklər. Sağ olun, salamat qalın. Təhsilinizin bələdçisi.
əsilinizin bələdçisi.